Kanalizasiyaya düşən gəncin anası məhkəmədə qaynından şikayətləndi. Mənə hədə-qorxu gəldilər. Bakının Nərimanov rayonunda Baksol yolu ərazisində 27 yaşlı Cümşüd Cümşüdlünün faciəli ölümündə təqsirli bilinən Bakı Su Kanal İdarəsinin kanalizasiya kollektorları və təzyiq xidmətində qəza bərpa üzrə sahə rəisi Azər Cümşüdovun cinayət işi üzrə məhkəmə prosesində təqsirləndirilən və zərər çəkən tərəf ifadə verib. Reportun məlumatına görə, zərər çəkmiş Cümşüd Cümşüdlünün anası Fəridə Abbasova ifadəsində qaynı Vidadi Abbasovun bu şəxslərin iş yoldaşı olduğunu deyib. Bu hadisədən sonra qaynımın yanına gediblər, onunla görüşüblər. Onlar oğlum dəfn olunan günün səhəri qaynımın Novxanıdakı evində yeyib içiblər. Qaynımın oğlu məni təhqir elədi ki, niyə şikayətçi olmusan? Bu hadisəni ictimailəşdirdiyim üçün mənə hədə-qorxu gəldilər. Növbəti məhkəmə prosesi fevralın 17-sində davam edəcək.